İsmayıl rayon polis şöbəsi, qida təhlükəsizliyi agentliyi və dövlət vergi xidmətinin əməkdaşları tərəfindən karantin rejimindən irəli gələn qayda və tələblərə riayət edilməsi məqsədi ilə toy mərasimlərinin keçirildiyi şadlıq saraylarında yoxlamalar aparılıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, şəhər ərazisində yerləşən Röya şadlıq sarayında keçirilən yoxlamalar zamanı toya dəvət edilən qonaqlar içərisində bir nəfər qadının aktiv koronavirus xəstəsi olduğu müəyyən edilib. O, ev şəraitində müalicəyə cəlb olunmasına baxmayaraq, qaydaları pozaraq yaşadığı ünvanı tərk edib və digərlərinin də sağlamlığı üçün real təhlükə yaradıb. Qadının saraya girişinə icazə verilməyib və tibbi prosedurlarda gözlənilməklə yaşadığı ünvana geri qaytarılıb. Faktla bağlı İsmayıllı rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır.